Var ol, var ol, var ol. Sağ ol, var ol. Ellerin ağrıma. Sağ ol, var ol, sağ ol. Sen başladın, problemler tutar. Ama yol değil mi? Sol bölümde. Onun gibi işler değil. El tanımda da bile bir şey. Şöyle bir soy. Yaşasın. Var olsun. Var olsun. Sağ olun. Hamunda tapırıyor biz. Ziyar sürüşür. Biz. Ne kadar sanıyor hamun. Başından öldüğü o tarafı. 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 Biraz saçımızı düzeldik, saçımızı düzeldik. Kardeş, bu güzel günler, en sevimli günlerdir. En hamının inşallah başına gelsin. Büyük gururdu, büyük şerefdi. Şerefle vətənin xidmətindən dönmək. Allah hamıya qismət eləsin. Bu güzel sevinci hamımızla paylaşırıq. Bütün qohum əqrəbalar yığışmışıq, sizlə də paylaşmağa özümə borc bildim ki, qəşək sənə. Thank you.
Yok, yemiyorum. Yok. Əsəbləşən kimdən elə bilər? Azərbaycan Respublikasında 10 milyon əhali yaşayır. Və 10 milyon əhali əsas 9 milyon bir-birinə borcu. Çox dərnəcək. Bu gün heç kimə borcu yoxdur. Nə dövlətə, nə xalqa, nə kimə. Borcu var. Biz də evinə bazı elçi gələndə deyirlər, kişi kimi sürülməsi eləyibdir mi? Gölə sürü beləm, biraz bitər baxın. Amma qəti qorxusu yoxdur. Bir boy qabı gəlir. Allah olsun. Bizim nəslində babanın əvələr çəkdir. Sən hamısının ilklərə qol çəkən əvələ olur. İlk qoğulun əvələ. Ay, ökümət səfəsi edəcək. İlklərə qol çəkən əvələ gəlirsən, ümid edəmiş, indən belə də ilklərə qol atada gəlir. Və onun gənci hamımızın ən azı, ən sevgili. Senden başka bir kime bağlı olabilir? Sen senden. Çok güzel bir mühendis.